Salam əziz şagirdlər, Üzeyir Paşa kanalında hər birinizi xoş gördük. Bugün 6-cı sinif riyaziyyat kitabının ikinci hissəsindən səhifə 76, 77 və 78-də olan ümumiləşdirici tapşırıqlarla davam edirik. Videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın. Birinci tapşırıqda bizə deyir ki, BY parçası BDC üçbucağının, BD parçası ABY üçbucağının medianıdır. Biz bilirik ki, median çəkildiyi tərəfi 2 bərabər hissəyə bölür. Deyir ki, BDY üçbucağı bərabər tərəfli, ABC üçbucağı isə bərabər yanlı üçbucaqdır. Bu Aynurun fikri doğrudurmu? Fikrinizi əsaslandırın. Deməli, birinci burada BDC üçbucağını müəyyən edək. BDC üçbucağında BD mediandır. BY medianıdır. BY median olanda bu hissə ilə bu hissə bir-birinə bərabər olur. Tutalım, bura A-dırsa, burada A-dır. Bir dənə də üçbucağı var, ABY üçbucağı. Bu da baxaq buna, ABY. ABY-də də BD parçası deyir, mediandır. Onda bu hissə necə eyni, bu hissə ilə eyni olmalıdır. Onda bura A idisə, onda burada A olacaq. Onda deyir ki, ABC üçbucağı isə bərabər yanlı üçbucaqdır. Onda deyir, ABD üçbucağı ilə, bu üçbucaqla CBY nədir? Konqruent üçbucaqlardır. Bu doğru fikirdir. Çünki bu üçbucaqda da bu eyni mediandır, bu üçbucaqda da eyni mediandır. Buna əgər biz buradan ortadan çəksək, bu üçbucağın da medianı çəksək, burada düşəcək A bölü 2, burada düşəcək A bölü 2. Yəni, bu hissə ilə bu hissə eyni olmuş olacaq. Ona görə bu fikir doğrudur. İkinci tapşırıq. Doğru fikirləri müəyyən edin, fikirlərinizi əsaslandırın. Müstəvidə iki müxtəlif düz xətt kəsişmirsə, onda bu düz xəttlər paraleldir. Bəli, bu doğrudur. Yalnız paralel olan düz xəttlər kəsişməzlər. Deməli, bu doğru fikirdir. B variantında düz xəttin üzərində olmayan nöqtədən bu düz xəttə yalnız bir perpendikulyar çəkmək olar. Bəli, bu doğrudur. Əgər bizim bu düz xəttimizdirsə, bu da bizim bir nöqtəmizdirsə, düz xətt üzərində olmayan bir nöqtədirsə, bura yalnız bir dənə perpendikulyar çəkmək olar. Yəni 90 dərəcəli bucaq bir dənə çəkmək olar bura. Bu da doğrudur. C variantı. Uyğun bucaqları bərabər olan üçbucaqlar konqruent olmaya bilər. Bu yanlışdır. Uyğun bucaqları bərabər olan üçbucaqlar konqruentdirlər. Tutalım ki, bura alfa, bura beta, bura qammadsa, burada da alfa, beta, bura qammadsa, bunlar konqruentdirlər. Yəni, bir üçbucağın iki bucağı, digər üçbucağın iki bucağına bərabərdirsə, bunlar konqruentdir. Uyğun tərəflər perpendikulyar olan bucaqlar konqruentdir. Bu həmişə yox, bu da yanlışdır. Biz demişdik ki, əgər bunlar eyni adlıdırlarsa konqruentdirlər. Amma biri iti, biri kördə ola bilir daha. Biri iti, biri də kör olanda bunlar cəmi 180 dərəcə olurdu. Yəni, bunlar həmişə konqruent olmazlar. Baxaq, üçüncü tapşırığa. Üçüncü tapşırıqda bizə deyir ki, məhsulu tapın. Bura 2x olanda daxili çarpaz bucaq olduğuna görə burada 2x olmalıdır. Bu 2x-la da bu bucaq, yəni x üstəgəl 60 qonşu bucaqlar olduğuna görə bunların cəmi 180 dərəcə olmalıdır. Yəni, A variantında yazırıq. 2x üstəgəl x üstəgəl 60 bərabərdir 180-ə. 3x üstəgəl 60 bərabərdir 180-ə, 3x bərabərdir 180-dən 60 çıxarıq 120, x də bərabərdir 40 dərəcə alarıq. Mənim məhsulumuz 40 dərəcəymiş. X bərabərdir 40.
B variantında bura A olanda bunun da daxili çarpazı burada A olmuş olur və A ilə 5 açıq 60 yenə qonşu bucaqlar olurlar. Ona görə yazırıq A üstə gəlsin 5 A çıxılsın 60 bərabərdir 180-ə. 6 A çıxılsın 60 bərabərdir 180-ə. 6 A bərabərdir toplu yanında 240, A da bərabərdir 40 dərəcə alır. Baxaq C variantına. C variantında görürük ki, bunlar uyğun bucaqlardılar. Yəni, uyğun bucaqlarda bir-birinə bərabərdirlər. Ona görə biz bunları bərabər edirik. 40 üstə gəlsin 2B bərabərdir 70 çıxılsın B-yə. Buradan mənfi B-ni sol tərəfə, 40 isə sağ tərəfə keçirdirik. Alınır burada 2B, mənfi B sola keçəndə olur müsbət B bərabərdir 70, 40 da sağa keçəndə olur mənfi 30, mənfi 40. Deməli, 3B bərabərdir 70-dən 40 çıxdıq 30, B də bərabərdir 33-ə böləndə 10 dərəcə alırıq. Baxaq D variantına. Deməli, bura 95-də 2Y olduğuna görə onda bu bucaqda 95-də 2Y-dir, bu bucaqda 95-də 2Y-dir. 95-də 2Y. Bu bucaqla bu bucaq qonşu olduğuna görə onda 95-də 2Y üstə gəlsin qonşusu 3Y bərabərdir 180-ə. 5Y üstə gəlsin 95 bərabərdir 180-ə. 5Y bərabərdir 85-ə. Y də bərabərdir 17-yə. 17 dərəcə olacaq. Baxaq 4-cü tapşırığa. Deyir ki, nömrələnmiş bucaqların dərəcə ölçüsünü tapın. Deməli, diqqət etirsək, bura 110 dərəcə olanda, onda avtomatik burada 110 dərəcə olacaq. Bura 110-dursa, bunun qonşusu bucaq 1 olacaq neçə dərəcə? 70 dərəcə. Deməli, burada bucaq 1 bərabərdir 70 dərəcə olur. Bura əgər 70 dərəcədirsə, onda avtomatik burada 70 dərəcədir. Yəni, bucaq 2 də 70 dərəcə olacaq. B variantına baxaq. Bucaq 1 ilə 2-ni istəyir. Bura əgər 50-dirsə, burada paralellik varsa, avtomatik burada 50 dərəcədir. Burada 50 dərəcədir. Bura 50 olanda bunun qonşusu olur 130. Yəni, bucaq 1 olur 130 dərəcə. Bura oldu 130. İndi bizdən bucaq 2 lazımdır. İç bucağın daxili bucaqların cəmi 180 olduğuna görə, yəni 50 üstə gəl 48-i toplayıram, eləyib 98. 180-dən də çıxıram 98-i, bu da eləyir 82 dərəcə. Deməli, bucaq 2 də bərabərdir 82 dərəcəyə. Baxaq C variantına. Buradakı bucaqların hamısını tapmaq lazımdır. Bura 70-dirsə, onda bura bu ikisinin cəmi 180 olduğuna görə bura 70 olanda burada olacaq 110 dərəcə. Bucaq 1 bərabərdir 110-a. Bura 120-dirsə, bunun qonşusu olacaq 60. Onda bucaq 2 olacaq. Bura 60 olduğuna görə 180-dən 60 çıxacaq, 120 dərəcə olacaq. Deməli, bura 70 olanda avtomatik onda bucaq 4 də 70 olacaq.
Bura 60 olanda bucaq 3 də 60 dərəcə olacaq. Çünki bunlar paraleldirlər axı bir-birlərinə. Bucaq 4 də 70 dərəcə, bucaq 3 də 60 dərəcə olacaq. Baxaq indi D variantına. Bura 122 olanda bucaq 3 bərabərdir 180-dən gəlir 122 çıxaq. Bu da bizə verəcək 58 dərəcə. Bucaq 3 oldu 58. Bura 58 olanda bucaq 4 də 58 olur. Sonra biz görürük ki, burada bunlar paraleldirlər. Bura 90 dərəcədir. Bura 90 dərəcədirsə, avtomatik burada 90 dərəcədir. Burada 90 dərəcədir. Çünki burada paralellik var. Yəni, bucaq 1 də 90 dərəcə, bucaq 5 də 90 dərəcə. Bir dənə qaldı bucaq 2. Bucaq 2 də, yəni bura 58-dirsə, bu ikisinin cəmi 180 olmalıdır. 180-dən çıxıram 58-i, eləyir 122 dərəcə. Burada olacaq 122 dərəcə. 4-cü tapşırığın həlləri idi bu. Baxaq 5-ci tapşırığa. ABC və DBC konkurent üçbucaqlardır. Yəni, bu üçbucaqla DBC, bu üçbucaq konkurent üçbucaqlardır. C, D, F bucağının, deməli, C, D, F bu bucağın dərəcə ölçüsünü istəyir bizdən. Tapaq. Bura 120, bura 40-dırsa, 120 ilə 40-ı toplayaram. Edər 160. 180-dən də 160-ı çıxaram, edər 20 dərəcə. Deməli, avtomatik bura neçə dərəcəymiş? 20 dərəcə. Bu üçbucaqla bu üçbucaq konkurentdirsə, onda bura 40 olanda burada 40, burada 120 dərəcə, burada neçə olmalıdır? 20 dərəcə. Bizə də 20-nin nəyə lazımdır? Qonşusu. 180-dən çıxıram 20 dərəcəni, eləyir 160 dərəcə. Deməli, bu bucağın dərəcə ölçüsü 160 dərəcə imiş. Baxaq 6-cı tapşırığa. Altıncı tapşırıqda bizə deyir ki, məhsulu tapın. Deməli, bura 90 dərəcə olanda bunun qonşusu da 90 dərəcə olur. Və buradakı ABD üçbucağın daxili bucaqlarının cəmi neçə olmalıdır? 180. Ona görə yazırıq. 2x üstə gəldi, x üstə gəldi 90 bərabərdir 180. 3x bərabərdir 180-dən 90 çıxırıq. 90, x bərabərdir 30 dərəcə olur. Deməli, bura 30 dərəcə imiş, burada 60 dərəcə imiş. Bizdən x istəyir. Deməli, burada görürsünüz, bu xətlə bu xət qoyub. Bu xətlə bu xət o deməkdir ki, bu bərabər yanlıdır. Bunlar yandır. Bu da tərəfdə oturacaqdır. Oturacaq. Oturacağa bitişik bucaqlar bir-birinə bərabər olduğuna görə bunları bərabərləşdirirəm. 3x çıx 10 bərabərdir 50. 3x bərabərdir 50 ilə onu toplayıram 60. X bərabərdir 63-ə bölürəm 20 dərəcə alıram. C-yə baxsaq, yazıb ki, bura nədir? Tənböləndir. Tənbölən neyini? Bucağı yarıya bölür. Yəni, 2 dənə eyni bərabər hissəyə ayırır. Deməli, bu hissə ilə bu hissə bir-birinə bərabərdir. Yəni, 5x bərabərdir, 2x üstə gəl 30-a. 2x-i sola keçirdirəm, olur 5x çıx 2x bərabərdir 30. 3x bərabərdir 30, x bərabərdir 10 dərəcə olmuş olur. D variantına baxaq. D variantında B-də xətti çəkilib və bura ilə bura işarələnib. Deməli, B-nin adı nədir? Mediandır. Median neyini? Tərəfi 2 bərabər hissəyə bölür, yəni yarıya bölür.
Bu o deməkdir ki, bu hissə ilə bu hissə bir-birinə bərabərdir. Yəni 3A çıxılsın 10 bərabərdir 2A-ya. 2A-nı sol tərəfə, mənfi 10-u sağ tərəfə keçirdirəm, yazıram. 3A çıx 2A bərabərdir müsbət 10-a. A da bərabərdir 10-a. Bizdən də məhsulu istədiyinə görə elə A-nın qiyməti 10 kimi götürürük. 7-ci tapşırığa baxaq. Yan tərəfləri 5 və 6, demək 5, oturacağı 6 olan bərabər yan üçbucaq qurun. Bu üçbucağın oturacağına çəkinə hündürlüyün uzunluğunu ölçün. Deməli, bir dənə üçbucaq çəkəcəksiniz. Belə. Yan tərəflərə 5 qoyacaqsınız. Burada 6 qoyacaqsınız. Bunu buradan belə hündürlük çəkəcəksiniz və bu hündürlüyün uzunluğunu tapacaqsınız ki, bu uzunluq buradan bura qədər neçəymiş. Onu da mən sizə biraz yuxarı sinifdə olsa, mən sizə dəqiq ölçüsünü deyim ki, bu bərabər yanlıda hündürlük həm də median, həm də tən bölən idi axı. Deməli, burada 6 cm idi, düşəcək 3. Buradan indi gələcək siniflərdə keçəcəksiniz ki, bura 5, bura 3 olanda Pifaqor teoreminə görə bura 4 olur. Yəni, bunu ölçsəniz, dəqiq ölçsəniz, burada ölçü 4 cm olmalıdır. Keçək 77-ci səhifəyə. 8-ci tapşırıqda deyir ki, tələb olunan bucaqların dərəcə ölçüsünü tapın. Deməli belə. Bura 3B olanda bizdən haranı istəyir? A, C, B. Buranı istəyir. Bura 3B olanda burada 3B olur axı. Deməli, üçbucağın daxili bucaqlarının cəmi 180 olduğuna görə mən nə edirəm? Bunları cəmliyib 180-ə bərabər edirəm. 3B üstə gəl, B üstə gəlsin 40 bərabərdir 180. 4B bərabərdir 180-dən 40 çıxıram 140. B də bərabərdir 140-ı 4-ə böləndə neçə alaram? 35. Bizdən də ACB-ni istəyir. ACB. ACB 3B olduğuna görə 3-ü vurmalıyam 35-ə. Bu da deyəcək 105 dərəcə. Deməli, ACB bucağı 105 dərəcəymiş. Baxaq B variantına. B variantında KLN istəyir. Bu bucağı istəyir bizdən. Birinci üçbucağın daxili bucaqlarına baxaq. Üçbucağın daxili bucaqlarının cəmi 180 olduğuna görə yazıram. 5A, üstə gəl A, bir də bu üstə gəl 90 bərabərdir 180-ə. 6A üstə gəl 90 bərabərdir 180-ə. 6A bərabərdir 180-dən 90 çıxıram 90. A da bərabərdir 90-ı 6-ya böləndə alıram 15. Deməli, görürük ki, bu bizdən istənilən bucaq bunun qonşusudur. Deməli, bura oldu 15 dərəcə, burada oldu 75 dərəcə. 5-i vurduq 15-ə. Bu da bunun qonşusudur da, bu bucağı istəyir bizdən. 180-dən də çıxıram 75-i, alınır neçə dərəcə? 105 dərəcə. Deməli, bura oldu 105 dərəcə. Baxaq C variantına. C variantında bizdə BCD-ni istəyir. BCD bu bucağı istəyir. Bir də FYD-ni istəyir. FYD bu bucağı istəyir. Yaxşı. Birinci nə edək? Burada paralellik var. Bu tərəfdən bu tərəf paralellik olanda burada belə bir şey yaranır. Baxın.
Bu z hərfi yaranır. Z hərfi yarananda deməli bura x olanda avtomatik burada x olmuş olur. Yəni, bu üç bucağın daxili bucaqların cəmi 180 olduğunu bilərək toplayıb 180-ə bərabər edir. X üstəgəl 50 üstə gəlsin x üstə gəlsin 50 bərabərdir 180. Mən ABC üç bucağının daxili bucaqlarını topladım. 2x üstə gəlsin 100 bərabərdir 180-ə. 2x bərabərdir 180-dən 100 çıxaram 80. X də bərabərdir 40 dərəcə alaram. Deməli, bu x-in yerinə bura 40 dərəcədir. Bura 40-dır, bura 40-dır, bura 40-dır. Bizdən indi BCD-ni istəyir, buranı istəyir. Bu da 40-ın qonşusudur da. 180-dən 40-ı çıxaram, edər 140 dərəcə. Deməli, bura 140 dərəcəymiş. Bir dənə də FYD lazımdır bizə. FYD də bu təpə bucağı. Deməli, 40-40 topla. 40 üstə gəl 40. Edəcək 80. 180-dən də çıx 80-i. Alacaqsan 100 dərəcə. Deməli, bu təpə bucağı da 100 dərəcəymiş. Belə göstəriləcək. Baxaq 9-cu tapşırığa. DYF üçbucağının bütün bucaqların ölçülərini və dəftərin tərəflərinin uzunluqlarını tapın. Deməli, uşaqlar, bura və bura bir-birinə bərabər olduğuna görə nə edirəm? Bərabərləşdirirəm. 2 açıq 8 bərabərdir A üstəgəl 10-a. A-nı sol tərəfə, bu mənfi 8-i sağ tərəfə keçirdəndə olacaq 2 açıq A bərabərdir 10 üstəgəl 8. Buradan da A bərabərdir 18 alıram. Deməli, eləyir 2 vurulsun 18 çıx 8. Bu eləyir 36. 36-dan da 8 çıxanda neçə eləyəcək? 28. Deməli, bura 28 imiş, burada 28 imiş. Deyir ki, DYF üçbucağının bütün bucaqların ölçülərini və tərəflərinin uzunluqlarını tapın. Uşaqlar, bu bərabər yanlı olanda nə olur? Təpə bucağı 60-da axı, buradakı bucaqlar bir-birinə bərabər olmalıdır. Ona görə 180-dən 60 çıxıram, edir 120. 120-ni də 2-yə böləndə bu eləyəcək 60 dərəcə. Deməli, bunlar da 60 imiş. Bütün bucaqlar bərabərdirsə, deməli, bu üç bucağın adı nədir? Bərabər tərəfli üç bucaq. Onda biz buradan dərəcəni silək, bu dərəcə deyil, tərəfdir. Bunlar ikisi 28 olanda avtomatik oturacaqdır 28 olmalıymış. Deməli, bütün ölçüləri, bucaqların ölçüləri 60 dərəcə, 60 dərəcə, 60 dərəcə, tərəflər də 28, 28, 28 imiş. Məlum oldu ki, bu bərabər tərəfli üç bucaq. Baxaq 10-cu tapşırığa. 10-cu tapşırıqda deyir ki, KLM üçbucağının bucaqlarının dərəcə ölçüsünü tapın. Uşaqlar, bu tərəflə bu tərəfin üstünə xətt çəkibsə, deməli, bunlar bir-birinə bərabərdirlər. Yəni, bura 2x olanda, burada 2x olmuş olur. Və 2x ilə 4x üstəgəl 60 nədir? Bir-birinə qonşudur. Deməli, bunların cəmi 180 dərəcədir. Üstə gəlsin 4x üstəgəl 60 bərabərdir 180-ə. 6x üstəgəl 60 bərabərdir 180-ə. 6x bərabərdir 180-ə 60 çıxaram 120. X də bərabərdir 20 dərəcə. Deməli, bucaq K-nı tapmaq istəsək 2x olduğuna görə 2 vur 20 40-dır. Bura 40 dərəcə, bura 40 dərəcə. Bucaq 50 də tapmaq istəsək, əgər 180-dən çıxmalıyıq 40 ilə 40-ın cəmini. Edəcək 80, 80-dən də 180 çıxanda edəcək 100 dərəcə.
Deməli bu bucaq da 100 dərəcə imiş. Bunun cavabı olacaq 40 dərəcə, 40 dərəcə və 100 dərəcə. Baxaq 11-ci tapşırığa. Tələb olunan bucaqların dərəcə ölçülərini tapın. Bizdən AM deyir ki, tənböləndir. Tənbölən olanda BAM istəyir, bu bucağı istəyir. Tənbölən bucağı yarıya böldüyünə görə bura 40-dırsa, avtomatik burada 40-dır. Bura oldu 40. Bir dənə də BAC-ni istəyir. BAC də obşi bucaqdır. Yəni hansıdır? 40 ilə 40-ın cəmi. Olacaq neçə dərəcə? 80 dərəcə. Burada deyir ki, CL hündürlüyüdür. Hündürlük o demək ki, bu 90 dərəcədir. Bizdən L, C, B-ni istəyir, buranı istəyir. Bura əgər X qoysam, 90, 36 və X-in cəmi 90 üstəgəl 36 üstəgəl X-in cəmi bizə verəcək 180. 126 üstəgəl X bərabərdir 180-ə, X də bərabərdir 54 dərəcə edəcək. Deməli, bura 54 dərəcəymiş, LCB bucağı. Baxaq o birisinə. İndi bizdən ACB bucağını istəyir. ACB bucağı da bu ümumi bucaqdır. Yəni 54 ilə 28-in cəmi. 54 üstəgəl 28. Bu da bizə verəcək 82 dərəcə. Baxaq C variantına. Deyir ki, BD median olarsa BDA buranı da. Deməli, biz görürük ki, bura 58, bura 58-dirsə 58 ilə 58-i toplayıram. Eləyir bizdə deməli 116 dərəcə. 180-dən də çıxıram 116-nı ki, tapaq görək bu D bucağı neçəymiş? Bu da edir 64 dərəcə. Deməli, bura olacaq 64 dərəcə. 64 dərəcə. Bir dənə də bizdən ABC-ni istəyir. ABC. Bu B bucağın ümumi istəyir. İndi ABC bucağın bu hissəsini tapmaq üçün nə edirik? Deməli, BD mediandır. BD median olduğuna görə bu tərəflə bu tərəf bir-birinə bərabərdirlər. Həmçinin də ABD-də bu bucaqlar 58 olduğuna görə həmçinin burada buna bərabərdir və bu da bura bərabər olacaq. Onda biz burada bura X desək, onda burada X olmuş olur. Bu 64-ün qonşusu olacaq 116 dərəcə. Bu üst bucağın daxili bucaq cəmindən istifadə edib tapaq. 2x üstə gəlsin 116 bərabərdir 180-ə. 2x bərabərdir 64-ə, x də bərabərdir 32-yə. Deməli, bura 32 dərəcə, burada 32 dərəcəymiş. Bizdən ümumi bu bucağı istəyəndə, bucaq B-ni istəyəndə. Bu da deyəcək 58 ilə 32-nin cəmi. Bu da bizə verəcək 90 dərəcə. Deməli, ABC bucağı 90 dərəcəymiş. Baxaq 12-ci tapşırığa. 12-ci tapşırıqda bizə deyir ki, suallara cavab verin. Uyğun tərəfləri perpendikulyar olan iki bucağın cəmi 160 dərəcədirsə, bu bucaqlar neçə dərəcədir? Burada deməli, yəqin ki, eyni adlı bucaqlardan söhbət gedir. Eyni adlı. Çünki müxtəlif adlı olsaydı, bunlar nə olardı? Cəmi 180 olardı. Onda yazıram x üstəgəl x bərabərdir 160, 2x bərabərdir 160, x bərabərdir 80 dərəcə olacaq. B variantı. Uyğun tərəflər paralel olan bucaqlardan biri digərindən 20 dərəcə böyükdür.
Deməli, bunlar eyni adlı deyirlər. Biri itidir, biri də kordur. Və bunların birinə x qoysaq, biri də x üstəgəl 20 olur. Və bu ikisinin cəmi bizə 180 verməlidir. 2x bərabərdir 180-dən 20 çıxırıq 160, x də bərabərdir 80 dərəcədir. Deməli, bu bucaqlar neçə dərəcədir? Biri 80-dir, biri də 100 dərəcədir. 80-in üstünə 20 gəldi. C variantına baxaq. Uyğun tərəfləri perpendikulyar olan bucaqlar 2-3 nisbətindədir. Deməli, bunlardan da biri itidir, biri kordur. Çünki eyni adda olsaydı, bunlar bərabər olardılar. Biri olur 2x, biri də olur 3x. 2x üstəgəl 3x bərabərdir 180-ə, 5x bərabərdir 180-ə, x bərabərdir 36-ya. Sonra təzədən 2-ni vururuq 36-ya, bu eləyir 72, 3-ü də vururuq 36-ya, eləyir 108. Deməli, bunlar 72 ilə 108-dir. Burada 80 ilə 100 idi. Burada da 80 ilə 80 idi. Baxaq 13-cü tapşırığa. Üçüncü tapşırıqda bizə nə deyir görək? AD parçası ABC üçbucağının, yəni ümumi üçbucağının, DY parçası isə ADC üçbucağının tənbələnidir. Deməli, bu AD tənbələn olduğuna görə bura 60-dırsa, burada 60 dərəcədir. Onda A bucağı ümumilikdə olur 120 dərəcə, yəni 60-60. A bucağı, B bucağı, bir də C bucağını toplasaq 180 verməlidir bizə. Yəni 40 üstəgəl 120, üstəgəl bucaq C bərabərdir 180. 160 üstəgəl bucaq C 180, bucaq C bərabərdir 20 dərəcə alırıq. Deməli, bura 20 dərəcəymiş. İndi ADC üçbucağına baxsaq, ADC üçbucağına 60-dır, 20-dir. Bir də bucaq D-dir, bərabərdir 180-ə. 80 üstəgəl bucaq D 180, bucaq D bərabərdir 100 alırıq. Bucaq D-ni alırıq 100 dərəcə. Ümumilikdə bu bucaq 100 dərəcədir. Bizə də deyir ki, bu D-yi də tənbələndə axı, onda 100-ü 2-yə bölürük. Bu edir 50. Onda bu hissə də olur 50, bu hissə də olur 50. Bizdən A, Y, D-ni buranı istəyir. Burada x qoysaq məsələn, 50 üstəgəl 60 üstəgəlsin x bərabərdir 180, 110 üstəgəl x bərabərdir 180-ə, x də bərabərdir 70 alarıq. Deməli, bu bucaq 70 dərəcəymiş. Baxaq 14-cü tapşırığa. Suallara cavab verin, cavabı əsaslandırın. ABC bərabər tərəfli üçbucağının A təpəsindən çəkilən median 12 cm olarsa, B təpəsindən çəkilən hündürlük nə qədərdir? A, B, C. Buradan çəkilmiş median deyir 12-dirsə, B təpəsindən çəkilən hündürlüyü neçədir? Bu da 12 olacaq. Çünki yadda saxlayın, bərabər tərəfli üçbucaqlarda hündürlüklər, medianlar və tənbölənlər hamısı bir-birinə bərabər olur. İstəyir bütün tənbölənlər olsun, istəyir bütün hündürlüklər olsun, hamısı 12 olacaq. Bu ancaq bərabər tərəfli üçbucaqda baş verir. B variantı. Oturacağı AC olan ABC bərabər yanlı üçbucağının oturacağı AC-dir. ABC bərabər üçbucağının A təpəsindən çəkilən tənbölən 5 cm olarsa, buradan bir dənə tənbölən çəkirik. Bu tənbölən deyir 5 cm olarsa,
C təpəsindən çəkilən tən bölənin uzunluğu nə qədərdir? Buradan çəkilən tən bölənin uzunluğu nə qədərdir? Uşaqlar, elə bu da 5 cm olacaq. Çünki bərabər yanlı olduğuna görə tutalım. Bura alfa versək, burada alfa. Bunlar da eyni alfa olacaqlar. Və burada kongruent üçbucaqlar yaranacaq. Bu bucaqla da bu bucaq bir-birinə bərabərdir. Onda avtomatik bura qamma, burada qamma olacaq. Deməli, burada kongruent üçbucaqlar yaranacaq. Ona görə bir tərəf 5-dirsə, digər tərəf də 5 olacaq. Keçək səhifə 78-ə. 15-ci tapşırıqda bizə deyir ki, BAC üçbucağın tən böləni üzərində N nöqtəsindən bucağın tərəflərinə MB, NC perpendikulyarları çəkilib. Deməli, bu tən böləndir, bu bucaqları yarıya bölüb və buradan da 2 dənə perpendikulyar çəkilib. BAN 20-dirsə, bura 20-dirsə, A, N, S-ni istəyir bizdən, buranı istəyir bizdən. Uşaqlar, bura 20-dirsə, onda bu bucaq da 20 dərəcədir. Burada belə bir düz bucaqlı üçbucaq yaranır. Yəni A, N, S. Bura 90-dır, bu aşağısı 20-dir. Bura 90-dır, bizdən buranı istəyir. 90-dan 20-ni toplayırıq, edir 110. 180-dən də 110-u çıxırıq, edir 70 dərəcə. Deməli, bu hissə olmalıdır 70 dərəcə. Sonra bizə deyir ki, bu A variantı idi. B variantında deyir ki, AB-nin üçbucağı ilə AC-nin üçbucağının kongruent olduğunu necə əsaslandırmaq olar? Deməli, belə. Uşaqlar, əgər burada bu bucaqla bu bucaq bir-birinə bərabərdirsə, yəni alfa və bu üçbucaqda da 90, bu üçbucaqda 90, yəni bu üçbucağın iki bucağı, bu üçbucağın iki bucağına bərabərdirsə, onda buradakı bu bucaqla da bu bucaq bir-birinə bərabər olmalıdır. Deməli, yenə də bir üçbucağın iki bucağı digər üçbucağın iki bucağına bərabərdirsə, bu üçbucaqlar kongruent olurlar. Sonra bizdən istəyir ki, NB kongruentdir NC olduğunu izah edin. NB-nin NC-yə kongruent olduğunu izah edək. Bu tən bölən olduğuna görə, deməli, məsələn, bura 20 dərəcə idisə, burada 20 dərəcə idisə və bunlar da kongruent üçbucaqlar olduğuna görə eyni dərəcələrin qarşısında qalan tərəflər də nə olacaq? Kongruent olacaq. Ona görə də MB NC-yə bərabər olmuş olacaq. Baxaq 16-cı tapşırığa. Məktəb kinoteatrlardan 350 metr, muzey isə kinoteatrdan 200 metr məsafədə yerləşir. Şəkildə əsasən məktəbdən muzeyə qədər məsafə verilənlərdən hansı ola bilər? Biz bilirik ki, bu tərəfi x qoysaq, bir üçbucağın bir tərəfi digər iki tərəfin cəmindən kiçik, fərqindən isə nə olmalıdır? Böyük olmalıdır. 350 ilə 200-ü toplayanda edəcək 550, 350-dən 200 çıxanda edəcək 150. Deməli, bu x-imiz 150 ilə 550-nin arasında olmalıdır. 550 ola bilərmi? Xeyr. Burada göstərilib ki, 550-dən kiçik olmalıdır. 600 ola bilərmi? Xeyr. 550-dən kiçik olmalıdır. 150 ola bilərmi? Xeyr. Çünki 150-dən böyük olmalıdır. Bəs 450 ola bilər? Bəli, 450 ola bilər. Çünki 450 150 ilə 550-nin arasında yerləşir. Deməli, cavabımız 450 metr olacaq. Baxaq 17-ci tapşırığa. Tapşırıqda bizə deyir ki, AD parçası ABC üçbucağın hündürlüyüdür. Deməli, bu hündürlüyüdür. ABD bucağı 40 dərəcədir. ABD bura 40 dərəcədir. DY parçası ADB üçbucağın tən böləni olarsa, deməli, ADB-nin tən bölənidir. Yəni, bura ilə bura bir-birinə bərabərdir. D
Y, A bucağı neçə dərəcə olar? Buranı istəyir bizdən. Uşaqlar, əgər bura 90 dərəcə idisə, avtomatik bu tərəfdə 90 dərəcə olmalıdır. Bu da 2 hissəyə bölündüyünə görə, yəni tənbölən olduğuna görə bura düşəcək 45 dərəcə, burada düşəcək 45 dərəcə. Bizdən də bu bucağı istəyir. Yuxarıdakı B7 üçbucağın bu hissəsinə x versək, x üstə gəlsin 40, üstə gəlsin 45 bərabərdir 180. X üstə gəlsin 85 bərabərdir 180-ə, x də bərabərdir 95-ə. Deməli, bu x yerinə nə yazacaq? 95 yazacaq. Buraya yazırıq 95. Onda bunun qonşusu neçə olacaq? 180-dən də 95-i çıxırıq. Bu da edəcək 85 dərəcə. Deməli, bu bucaq da neçə dərəcə imiş? 85 dərəcə imiş. Baxaq 18-ci tapşırığa. Kitabxanada 3 kitab şkafının düzülüşünün planı verilib. Birinci və ikinci bucaqlar neçə dərəcə olarsa, verilən rəflər paralel yerləşər. Deməli, əgər bura 50 dərəcədirsə, onda paralellik üçün buradakı bucaqların hamısı 50 dərəcə olmalıdır. Paralel olmaq üçün. Bura 50 dərəcə olanda artıq bucaq 1 bərabərdir. 180-dən 50 dərəcə çıxmalıyıq. Bu da bizə verməlidir 130 dərəcə. Deməli, bucaq 1-in yerinə nə yazmalıyıq? 130 dərəcə. Bucaq 2 necə tapaq? Bucaq 2 də ki, bura 50 dərəcə olanda, paralel xəttlərdir də, onda bu bucaqda 50 dərəcə olmuş olur. Bu bucaqda nə olur? 50 dərəcə olmuş olur. Deməli, bucaq 2-yə də verəcəyik 50 dərəcə. Bununla da bu mövzunun sualların izahına bir yerdə baxdıq. Dərslərimizi xoşunuza gəlirsə, videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın. Hər birinizə uğurlar.